Azərbaycan şəxsiyyətinə salam. Yeni Azərbaycan Partiyasının qurultayında ölkə prezidenti İlham Əliyevin çıxışına diqqətlə qulaq asanda çox maraqlı məqamlara rast gəlmək mümkün idi və bu çıxışda bir qayda olaraq hakim və ən böyük Azərbaycanın partiyasının gələcək proqramı da müəyyənləşdirilirdi. Bəlli məsələdir ki, söhbət partiya üçün təkcə siyasi həyatda rolundan getmir. Eyni zamanda Azərbaycanın ümumi həyatı ilə bağlı bir sıra məqamlar var ki, orada da partiyanın rolu danılmazdır. Bu istiqamətdə danışmağa niyyətim var. Elə ona görə də Yeni Azərbaycan Partiyasının İdarə Heyətinin üzvü Millət Vəkili Tahir Mirkişi ilə bu istiqamətdə real intervyuda fikirlərimizi bölüşə bilərik. Tahir müəllim, hər vaxtınız xeyir. Hoş gördük. Bir qayda olaraq mən həmişə gəlirdim ki, xoş gəlmisiniz deyim. O mənim olur. Tahir müəllim, həqiqətən də siz Yeni Azərbaycan Partiyasının İdarə Heyətinin üzvüsünüz və qurultayda ölkə prezidenti çox vacib məqamlardan danışdı və hətta sətir altı da oxuyanda bəlli oldu ki, çox vacib tapşırıqlar verildi. Ən birinci, yeni proqram və bu proqram, mən belə başa düşürəm ki, 3 ay ərzində tam hazır olmalıdır. Həmin o proqramda hansı məqamlara toxunmaq gələcək həyatımız üçün yerinə düşərdi? Ümumiyyətlə, Yeni Azərbaycan Partiyası Azərbaycanın həyatının bütün mərhələlərində hər zaman tarixi bir missiya daşıyır. Hətta yarandığı vaxtda bildiyiniz kimi Yeni Azərbaycan Partiyası müxalifət partiyası kimi yaranmışdır. Və o zaman Azərbaycanda ümumiyyətlə müxalifətçilik prinsiplərinin o necə olmalıdır, dövlətçilik prinsiplərinin üstün tutulması və Azərbaycanın xilas olunması yönümündə təşəbbüslərlə çıxış olması o zaman tarixin bir zəruriyyətidir. Və ona görə də Yeni Azərbaycan Partiyası tarixin zərurətindən yaranmış bir partiyadır. Təbii ki, partiyanın yaranması, inkişafı və daha sonra güclənməsi, onun da Heydər Əliyevin ideyaları, onun nüfuzu, uzaqgörənliyi və onun dövlətçiliyi ilə bağlı olan bir məsələdir. Ona görə keçən dövrlərdə Yeni Azərbaycan Partiyası müxalifət partiyasından iqtidar partiyasına və ondan da daha böyük olan Cənubi Qafqazın ən böyük partiyasına çevrilmişdir. Və Azərbaycanın bütövlükdə inkişafı, keçən dövr ərzində əldə etdiyimiz uğurlar Yeni Azərbaycan Partiyasının sədri Cənab İlham Əliyevin yorulmaz, fədakar fəaliyyəti, onun cəsarəti və eyni zamanda onun uzaqgörənliyi sayəsində Azərbaycan keçən dövrlərində kifayət qədər tarixi uğurlar əldə etmişdir. Bu həm iqtisadiyyatla bağlıdır, bu həm sosial sfera ilə bağlıdır, bu həm eyni zamanda Azərbaycanın nüfuzu ilə bağlıdır, bu ölkədə baş verən birliklə bağlıdır və ən nəhayət bu eyni zamanda Azərbaycanın uzun illər ərzində işğal altında olmuş torpaqlarımız azad olmasına bağlıdır. Ümumiyyətlə, bütövlükdə Yeni Azərbaycan Partiyasının rəhbəri olaraq Cənab İlham Əliyevin son fəaliyyəti zamanı, yəni son 17 il dövründə fəaliyyəti zamanı Azərbaycanda 4 mühüm nəticəyə nail olmuşdur. Onlardan birincisi ondan ibarətdir ki, Azərbaycanda çox dayanıqlı əsaslara sökənən bir birlik yaranmışdır. Bu birlik həm xalq iqtidar birliyidir, bu birlik həm eyni zamanda çox millətli birlikdir, bu millət çox dinli bir birlikdir. Yəni, bütövlükdə Azərbaycanda bugün hər hansı bir xalqın nümayəndəsi kifayət qədər rahat yaşayır, öz dilində danışa bilir və yaxud da ki, hər hansı bir siyasi partiyanın nümayəndəsi, fərq etməz o müxalifətdir, iqtidardır, öz fikirlərini azad ifadə edə bilir, Azərbaycanın internet azaddır. Yəni, düşünürəm ki, Azərbaycanda indiyə qədər olmadığı zaman bir birlik əldə olmuşdur. İkinci mühüm bir istiqamət, Azərbaycan son 17 il ərzində iqtisadiyyatını 3 dəfədən çox artırmışdır. Yəni, bugün Cənubi Qafqazın iqtisadiyyatının 75%-i bizə aiddir. Bugün Azərbaycandan keçməyən və yaxud da ki, Azərbaycanın iştirakı olmayan hər hansı bir regional layihə siz tapa bilməzsiniz. Bugün Azərbaycan iqtisadi cəhətdən regionda ən müstəqil ölkədir. Bugün Azərbaycanın iqtisadi resursları, maliyyə resursları ölkəmizin müstəqilliyini təmin edəcək qədər kifayətdir, bəsdir, yetərlidir və indən sonra da çox illərdə Azərbaycanın müstəqilliyini bu təmin edəcəkdir. Bu, mühüm bir uğurdur. Üçüncü bir istiqamət Azərbaycanın beynəlxalq nüfuzu ilə bağlıdır. Təbii ki, siz biz Azərbaycan müstəqilliyi əldə etdiyimiz zaman xatırlayırsınız ki, hər birimizin arzumuz Azərbaycanın daha yaxşı tanınması, xarici ölkələrdə, dünyada daha çox Azərbaycanın bilinməsi və o məşhur şeirdə deyildi kimi imzalarımızın imzalar arasında olmasıydı. Məsələn, xatırlayırsınız ki, mən də çox xarici ölkələrə səfər olduğum zaman hər zaman Azərbaycan deyəndə onun daha çox tanınmasını, adət-ənənələrimizin bilinməsini biz çox istəyirdik, çox arzulayırdıq. Və biz bu arzulara artıq çatmışıq. Bugün xaricdə Azərbaycan deyəndə kifayət qədər nüfuzlu, öz milli mənəvi dəyərləri olan, yaradıcı olan, güclü olan bir ölkə kimi nüfuzun bütün dünyaya artıq bu tanınır. Azərbaycan qoşulmama hərəkətinin sədridir.
Azərbaycan BMT Təhlükəsizlik Şurasına rəhbərlik edən ölkələrdən biri olub. Azərbaycan bütünlükdə bugün Avropa Şurasında, ATƏT-də, beynəlxalq təşkilatlarda, Avropa İttifaqında öz müstəqil və yaradıcı mövqeyi olan çox az sayılı ölkələrdən biridir. Bu üçüncü mühim istiqamətdir. Və dördüncü mühim istiqamət biz uzun illərdir ki, bütün Azərbaycan xalqı bir amanla yaşayıb və bütün həyatımızı da buna sərf etmişik. Bu, işğal altında olan torpaqların işğaldan azad olunması ilə yanaşı, xalqımızın ləyaqətinin özünə qaytarılması və bu xalqın başını ucaldılmasıdır. Və 2020-ci ildə Müzəffər Ali Başkomandanın rəhbərliyi Azərbaycan ordusu buna nail oldu. Bugün Azərbaycan 21-ci əsrdə dünyada yeni reallıqlar yaradan bir xalq kimi, qalib bir xalq kimi, regionda daha çox hörmət ediləsi və hesablaşılacaq bir xalq kimi bir tarixə girmişdir. Yəni biz bax, bu dörd istiqamətdə çox mühüm nəticələr əldə etmişdik ki, bu nəticələr həm də eyni zamanda Yeni Azərbaycan Partiyası sədri kimi Cənab İlham Əliyevin və Azərbaycan xalqının və eyni zamanda bu amanlara xidmət edən hər bir Azərbaycanlının əməyinin nəticəsidir ki, biz buna nail olduq. Bu çox böyük uğurlardır, bu tarixi nailiyyətlərdir. Təbii ki, biz bu indidən sonra biz artıq yeni bir reallıqlara daxil olmuşuq. Yəni biz reallıqlar yaradan bir xalq, bir dövlət kimi biz yeni reallıq yaratdıq. Biz artıq bu reallıqlar, yeni reallıq eyni zamanda daxil olan bir xalq və bir dövlət kimi indidən sonra qarşımızda hansı məqsədlər durur, bizi nə çağırışlar gözləyir, bizim keçmişdə hansı səhvlərimiz olub, bu səhvlərdən biz hansı dərslər çıxardırıq, bu səhvlərin bir də təkrar olunmaması üçün biz yeni hansı addımlar atacağıq, bizim dövlətimizin daha güclənməsi, ölkəmizin iqtisadiyyatının daha da güclənməsi üçün biz hansı məsələlər daha sonra inkişaf etdirməliyik. Bugün Azərbaycandan asılı olmayan, amma eyni zamanda dünyada baş verən bir çox proseslər var ki, tutaq ki, bunlar radikalizmdir, millətçilikdir, dinlə bağlı məsələlər var, populizmdir, bir çox ölkələrin digər ölkələrin daxil işlərində qarışmasıdır. Biz regionda elə bir yerdə yerləşmişik ki, bizim işlərimizə indidən sonra da hər zaman qarışmaq istəyənlər olacaqdır. Bu bizim taleyimizdir. Və bütün bunlar hamısı eyni zamanda bizim indidən sonra da dövlətimizin, ölkəmizin müasir çağırışlara daha çox hazır olması, bizim gənclərimizin, insanlarımızın, insan kapitalımızın buna daha çox hazır olması üçün biz nələr etməliyik və təbii ki, bu nələr etməyin içində Azərbaycan ən böyük partiyası olan, Cənubi Qafqazın ən böyük siyasi qüvvəsi olan Yeni Azərbaycan Partiyası burada nələr etməlidir. Bax, bu dediyim istiqamətlər üzrə Cənab Prezident kifayət qədər açıq və kifayət qədər əhatəli bir çıxış etdi. Bu çıxışdan sonra eyni zamanda partiyanın növbəti 3 ay ərzində yeni proqramının hazırlanması və mən əminim ki, yeni proqramda mənim dediyim bu məsələlərin əksəriyyət orada öz əksini tapacaq. Çünki bu reallıqdır və bu tapşırıq partiya qarşısında qoyulub və biz əminik ki, həm də yeni seçilən üzvlər kimi partiyanın resursların daha çox artmasında və bu nəticələrə nail olmaqda partiyada dinamizm daha da yüksəlməsinə bir çalışacaq. Partiyanın rolunun siyasi həyatda görmək əslində qalsansan rahatdır. Amma eyni zamanda bir qayda olaraq ölkə prezidentinin həm bu çıxışında, həm də digər çıxışlarına baxanda mən bir qayda olaraq yeni texnologiyalar, dördüncü sənaye inqilabı, rəqəmsallaşma, həyat tərzinin sürətlənməsi, hətta biz zamanı qabaqlamalıyıq tezisi mənim üçün də hətta belə qeyri-adi səslənsə də, amma təqribi tutmağa çalışırdı ki, söhbət nədən gedir. Və indiki uğurlar və bu uğurlardan danışdıq bəlli məsələdir. Amma növbəti uğurlara imza atmaq anlayışı. Siyasi partiyanın məhz belə tezislərlə bağlı həyat tərzini yeniləməsini mən başa düşmək istəyirəm ki, bəli, bəlli məsələdir, böyük rol oynayır. Amma eyni zamanda siyasi təşkilatın rəqəmsallaşma istiqamətindəki fəaliyyəti mənə maraqlıdır. Əslində, nəyin ki maraqlı, düşünəm ki, hər kəs üçün bu sevindirici olmalıdır ki, Yeni Azərbaycan Partiyasının rəhbərliyi bugün dünyada baş verən ən son yenilikləri haqqında düşünür. Buradan gələn çağırışları eyni zamanda ölkə daxilində cavab vermək üçün partiyanın yenilənməsi və onun qarşısında duran məqsədlərə çatmaq üçün yeni resursların tapılması haqqında bir fəaliyyətlə məşğuldur. Bu, kifayət qədər təqdir layiq olan haldır. Çünki, Cənab Prezident demişkən, biz böyük tarixi uğurlar əldə etmişik. Amma bu uğurları eyni zamanda kənara qoyub, biz indidən sonra nə edəcəyik, hansı uğurlar qazanacaq haqqında daha çox düşünməliyik. Təbii ki, burada siz dediyiniz kimi bizim ən böyük rəqibimiz zamandır. Çünki zaman sürətlə axır, siz fikir verirsiniz ki, dövr sürətlə dəyişir və belə bir dövr ərzində partiya qarşısında olduğu kimi dövlət ölkə qarşısında da çox mühüm çağırışlar var və tarix göstərir ki, indiki halda zamanla ayaqlaşmasaq, biz gələcəkdə çox böyük məsafədə geri qala bilərik. Və bu cəhətdən baxsaq, təbii ki, aparıcı bir partiya kimi bu haqda düşünmək, bu bizim eyni zamanda bir vəzifə borcumuzdur. Bu
Bu aynı zamanda bir misyadır. Vatandaş prezidentin verdiği tapşırıkların birçoğu da hem de aynı zamanda bu misyayla bağlıdır. Çünkü 4. seneye kadar bu bütünlükte insan münasebetlerini değişir. Eğer partiyanın tarihi roluna baksanız, bu kolektivlik, insanları inandırmak, değerleri paylaşmak ve bunun daha çok insanlara daha çok yayılmasını temin etmektirsə, bugün kolektivliğin en büyük aleti internettir. Yani bu cihazdan baksak, böyle bir fikir var ki, ümumiyyətlə ki, bugün siyasi partiyaların en büyük rəqibi aslında siyasi sahnenin yeni aktörleridir. Bak, bu yeni aktörler internet platformaları, bloggerliği fəaliyyəti, insanların öz şəxsi fikirlərini çok kısa bir müddətdə milyonlara yaymaq bacarığıdır ki, bu tamamıyla yeni bir reallıqdır. Ve mən əminəm ki, nəinki Azərbaycanda, dünyada bütün bugün siyasi partiyalar karşısında bu çağırış durur ümumiyyətlə. Yani bu cəhətdən baxsaq, birincisi biz daha çox bu reallığı anlamalı, araşdırmalı, onun üstün və mənfi cəhətlərini bilməliyik. İkinci cəhətdən baxsaq, biz bu aləti öz işimizdə, yəni öz amalımızda, öz dəyərlərimizin yayılmasında, paylanmasında daha çox istifadə etməyi bacarmalıyıq. Üçüncü bir tərəfdən isə insanların hansı informasiyanı düzgün, hansı informasiyanın yalan olduğunu seçmək qabiliyyətini biz artırmalıyıq. İstənilən halda bu eyni zamanda dövlətin qarşısında duran çox mühüm bir vəzifədir. Çünki internet platformaları indiyə qədər olmadığı qədər milli təhlükəsizliyə ciddi təhlükə yaradan bir platforma çevirmişlər artıq. Çox maraqlıdır ki, indi artıq internet platformaları ölkənin daxili siyasi həyatına müdaxilə edə bilirlər, insanları çaşdıra bilirlər, düzgün informasiyanı yox, daha çox yalanı yaymağı bacarırlar və insanları bu yönümlərdə fikrini dəyişdirməyə çalışırlar. Siz fikir verirsiniz, son zamanlar bizim çox möhtəşəm qələbəmizi insanların gözündən salmaq istəyən, xaricdə oturan bir çox hallarda isə daxildə oturan qüvvələrin fəaliyyətinə fikir versəniz, internet platformaları üzündən bu cür möhtəşəm bir qələbənin insanların gözündən salmaq, insanlarda ruh düşkünlüyü yaratmaq formada anti-milli qüvvələrin fəaliyyətini izləyə bilərsiniz. Bax, bunların hamısı eyni zamanda bugün bizim də qarşımızda mühüm bir vəzifə qoyur ki, doğru informasiyanın çatdırılması ilə yanaşı insanların doğru informasiyanı seçmək qabiliyyətini və imkanlarını daha çox artırmaq lazımdır. Bu da təbii ki, partiyanın daha aktiv olması, daha çox gənc qüvvələrin cəlb olunmasından insanlara keçmişdə olanların, bugün baş verənlərin düzgün formada anlaşılması bir çox hallarda isə deyə bilməyəcəyimiz məsələləri daha dar çərçivədə və yaxud da ki, daha belə deyim, şəxsi təmaslarda insanları düzgün çatdırmağa bacarmaq lazımdır ki, bax, mən dediyim bu məsələlər əksəriyyəti partiya sədri tərəfindən əslində bütün partiya idarə heyəti qarşısında bir vəzifə kimi qoyulmuşdur. İdarə heyətində dəyişikliklər baş verdi və hətta orada təmsil olunan şəxslərə belə baxanda görmək olar ki, böyük əksəriyyət gənclərdir. Əgər bəlkə də hamısı deyə bilməzdim, amma hər halda böyük əksəriyyəti gənclərdir. Bəlkə məhz ona görədir ki, həmin o gəncləşmə siyasəti eyni zamanda rəqəmsallaşan həyatla ayaqlaşa bilən şəxslərin siyasi istiqamətini tədricən internet zonasına keçirmək və burada Azərbaycana qarşı olan qüvvələrlə aktiv mübarizə aparmaq üçün nəzərdə tutulmuş addımdır. Ümumiyyətlə, dünən baş verənlər partiyada olan bir siyasi ardıcılığın eyni zamanda bariz bir nümunəsidir. Çünki bildiyiniz kimi partiya eyni zamanda yeni bir veteranlar şurası yarandı. Onların təcrübəsindən daha çox istifadə etmək, amma eyni zamanda yeni gənc qüvvələr vasitəsilə bu təcrübənin yeni metodlardan yayılmasını təmin etmək məqsədi daşıyır. Çünki bugün dəyərlərin yayılmasında ən mühüm yeni metodlar, siz dediyiniz kimi, rəqəmsal vasitələr. Bu rəqəmsal vasitələri daha çox qavramaq, bundan daha çox istifadə etmək və ən önəmli məsələlərdən biri yeni məzmun və yeni gündəlik yaratmaqdır. Bax, bugün əslində partiya bu dediyimiz məsələlərə əməl etməkdə və yaxud da bu vəzifələrə çatmaqla Azərbaycanda daim müasir texnologiyalardan istifadə edə bilən, eyni zamanda bu texnologiyalar vasitəsilə yeni gündəlik yarada bilən və yeni dəyərlər yaya bilən bir partiya olmaq kimi qarşısına bir hədəf qoyub. Bu, eyni zamanda partiyanın ənənəvi funksiyalarından yanaşı, bayaq mən sizə dedim, siyasi səhnədə olan yeni aktyorların davranışlarını qavramaq və bundan öz fəaliyyətində istifadə etmək kimi bir vəzifə qoyur ki, bu çox mütərəqqi bir vəzifədir. Yəni biz qarşımızda, mən də bir Yeni Azərbaycan Partiyasının üzvü kimi, bu vəzifələrə çatmaqla biz Ulundar Heydər Əliyevin dediyi kimi həm də eyni zamanda Gələcəyin Partiyası olmaq kimi mühüm bir vəzifə yerinə yetiririk. Çünki Gələcəyin Partiyası rəqəmsal vasitələrdən daha çox istifadə etmək, Gələcəyin Partiyası 4-cü sənaye inqilabının yaratdığı yeni reallıqları qavramaqla yanaşı, insanların gözündə də eyni zamanda bu sənaye inqilabının mütərəqqisindən faydalanan bir siyasi qüvvə kimi görünmək
ve aynı zamanda insanlara bununla bağlı bir inan yaratmak, ki bu bizim siyasi vazifemizdir. Tabii ki bu alakalardan da daha çok Azerbaycan'ın karşısında duran mühim vazifeler için bu vatanperverliktir, yeni değerlerdir. Bizim gençlerimizin daim Azerbaycan'da devleti, halkı ve aynı zamanda onun ümmi değerlerini yaymaktır. Azerbaycan'da milli barışığın daim uzun müddet devam etmesidir daimi. Bunun için fundamenti, yani bünövrenin daha sağlam olduğu bugünü daha çok devam ettirmektir. Bak, bu değerlerin son etapta, yani son merhalede rəqəmsal vasitəsilə yayılması yeni neslin bu değerleri daha çok kavramasına imkan yaratacak. Çünkü biz yeni nesil deyəndə Azerbaycan'da artık belə deyim, bizim sizinle daha az tanıdığımız ama artık yeni rəqəmsal eranın büyüttüğü bir nesil var. Bu neslin değerleri farklıdır. Bu neslin meselelere yanaşmaları da farklıdır ve onların inançları bir çox hallarda sizi kabul ettiği həqiqətler de farklıdır. Ve bu onların rəqəmsal platformadan aldığı davranış kaydalarıdır ki, biz bunu daha çok öğrendikçe, biz bunu daha çok bildikçe, eyni zamanda həmin neslin davranışlarına öz parti fəaliyyətimizde üstünlük verdikçe, o demek ki, biz həqiqətən də dünənin, bugünün ve geleceğin partiyası olmağı bacaracaq. Bu artık texnologiyaların bir növ bizim nesil olan çağırışına bənzədi. Duel demək istəməzdim adın, ama her halde bu bir növ belə çağırış oldu ki, texnologiyalar bizi vızıv deyirlər də Rusunda daha çox. Çağırış. Çağırış adlandıraq onu. Və həmin o çağırış əslində qalsa məhz bu nəsil, indiki bizim nəslin özü üçün nə dərəcədə çətin qavranıla bilər. Bəli, bəlli, məsələn, gənc nəsil deyəndə biz sonraki müharibədə qalib gəlmiş nəsli götürəndə, bəli, onlara rahatdır. Onlar üçün asandır. Amma məhz orta nəsil, orta yaşlı nəsil üçün bu texnoloji çağırışa cavab vermək, istər siyasi partiya kimi, istər adi vətəndaş kimi fərq eləməz. Nə dərəcədə asan olar deməz, amma hər halda nə etməliyik ki, zamanı qabaqlaya bilməsəydə onunla eyni sürətdə gedə bilək. Əslində çağırışlar kifayət qədər ciddidir. Həm eyni zamanda mən sizə əmin edeyim ki, kifayət qədər çətin və mürəkkəbdir. Biz indi 4-cü sənaye inqilabından danışırıq. Siz baxsanız 3-cü, 2-ci, 1-ci sənaye inqilabları, o zamanlar da yeni nəsil, əvvəlki nəsil qarşısında ciddi çağırışlar yaratmışdı. Və dünyada məşhur atalar və oğullar misalı var. Bildiyiniz kimi, hər zaman atalar oğullarından narazıdırlar. Belə bir məsələ var. Biz hər zaman hesab edirik ki, bizdən sonra gələn nəsil bizdən daha az bilir, onların davranışı düzgün deyil. Bizim verdiyimiz tutaq ki, nəsihətlərə çox qulaq asmırlar. Bu, yüzyıllardır davam edən belə bir proses var. Ona görə bu çağırışlar bugün eyni zamanda iki mühüm məsələ yaradır ki, birincisi məsələ ondan ibarət, siz dediyiniz kimi, yəni bizim nəsil, yəni daha yaşlı nəsil nə dərəcədə bunları qavrayır və bunlardan tətbiq edir? İkinci bir məsələ, yeni gələn nəsil də nə dərəcədə bu texnologiyaları yiyələniblər? Burada iki mühüm çağırış var. Ona görə təbii ki, bunların hər ikisinin sintezini tapmaq üçün əvvəlki nəsil, yəni belə deyim, terimlər bəlkə də düzgün demirəm, mən daha yaşlı nəsil öz təcrübəsini, dəyərlərini bölüşməklə yeni gələn nəsli də daha çox informasiya texnologiyalarına, yəni rəqəmsal biliklərə, davranışları daha çox yiyələnməsini təmin etmək bugün həm də eyni zamanda Yeni Azərbaycan Partiyasının qarşısında tutan çox mühüm vəzifədir və bu vəzifəni də partiyanın sədri Cənab İlham Əliyev qoymuşdur. Ona görə mən düşünürəm ki, biz bu iki məsələni, iki missiyanı yerinə yetirməklə nəinki partiya, eyni zamanda ölkə, dövlət və xalqımız qarşısında duran çox mühüm çağırışlar ki, bu sənaye inqilabı tək partiya qarşısında deyil, eyni zamanda iqtisadiyyatda, sosialda, hətta mən sizə əmin edirəm ki, ailələr qarşısında belə bu mühüm bir çağırışı yaradıb ki, bax, bu çağırışı cavab verməyin ən düzgün yolu bu çağırışa kollektiv cəhətdən hazırlaşmaq, kollektiv formada buna cavab vermək, çünki individual halda bu çağırışa cavab vermək çox çətindir və kollektivliyi təmin edən ən güclü vasitədən biri təbii ki, siyasi partiyalardır. Mən burada xüsusi qeyd edirəm ki, Yeni Azərbaycan Partiyası eyni zamanda Azərbaycanda siyasi diskussiyanın daha çox yayılması. Bu barədə bildiyiniz kimi Prezident Administrasiyanın kifayət qədər uğurlu bir missiya həyata keçirir. Bu diskussiya eyni zamanda bu dediyim dəyərlərin digər partiyalarda da aşılanması istiqamətində biz maraqlıyıq. Çünki biz düşünürük ki, Azərbaycanda 50-dən çox siyasi partiya var. Siz dediyiniz bax bu məsələlər, rəqəmsallaşma, 4-cü sənaye inqilabı, dəyərlərin yayılması, tək Yeni Azərbaycan Partiyasının deyil, eyni zamanda Azərbaycanda bütün siyasi partiyaların qarşısında duran ciddi çağırış olmalıdır ki, biz bir yerdə bu çağırışlara cavab verməklə yeni bir cəmiyyət qurmaq və bu cəmiyyəti gələcəyə daha çox hazırlamaq baxımından uğur əldə edə bilərik. Mən minnətdaram sizə, Tahir müəllim. Sizə qulaq asanda mən başa düşdüm ki, mənim qalmağım çox çətin tapşırıqlar, amma həyat keçirmək mümkündür. Çox sağ olun. Minnətdaram, sağ olun. Həqiqətən də bizə
elə yaşadığımız kimi yaşamaq istəyiriksə, bu heç də o demək deyil ki, biz irəli addım ata bilərik. Yox, bəli, zamanı qabaqlamalıyıq, bəli, indiki uğurları yadımızda saxlayıb, növbəti uğurlara imza atmaq üçün müəyyən addımları atmalıyıq. Bu elə həmin o addımdır ki, zamanı bizə qabaqlamağa imkan verir. Texnologiyalar dövründə yaşayırıq və bu texnologiyalar İstər siyasi nöqtəyə nəzərdən, istər iqtisadi, hərbi, fərq eləməz, hər bir sahədə bizim üçün çox vacib olan məqamdır. Bunu yaddan çıxarmaq olmaz. Salamat qalın, əsas odur.